Bugün sizinlə yeni qoyunçuluğa başlamaq istəyənlər üçün bir neçə qızıl qaydanı sizinlə bölüşmək istəyirəm. Qoyunçuluq sadəcə heyvan saxlamaq deyil. Bu planlama, müşahidə, davamlı öyrənmə tələb edən geniş bir sahədir. Yeni başlayanların çoxu ilk aylarda eyni səhvləri edir. Amma bəzi qızıl qaydalara əməl etsən, həm riskləri azaldarsan, həm də gəlirliyi artırarsan. Birinci qızıl qaydamız: doğru cins seçimi hər şeyin təməlidir. Hər qoyun eyni deyil. Sənin bölgənin iqliminə və məqsədinə uyğun cins seçmək çox vacibdir. Məsələn, ət üçün, süd üçün, yun üçün. Azərbaycanda qoyun cinslərinin əksəriyyəti ət üçün daha məqsədə uyğundur. Südlük qoyun cinsləri də müəyyən qədər inkişaf eləyib, amma yun üçün hal-hazırda Azərbaycanda yun elə də qiymətə satılmır. Yanlış cins seçimi xəstəliklərə meyl artırır və məhsuldarlığı azaldır. İkinci qızıl qaydamız: otlaq və yem idarəçiliyi. Qoyunçuluğun 70% düzgün yemləmədir. Əgər otlaq zəifdirsə, əlavə yem verməlisən. Əsas qaydalar: otlaq sahəsini bölərək növbəli istifadə et. Quru ot, saman və yem balanslı olsun. Təmiz su həmişə əlçatan olmalıdır. Üçüncü qızıl qaydamız: sağlamlıq nəzarəti və profilaktika. Qoyunlar xəstələndiyini çox gec göstərir. Ona görə peyvənd proqramını qur, parazitlərə qarşı mütəmadi mübarizə apar, baytarlarla əlaqəni daim saxla. Ən çox rast gəlinən problemlərdən biri bizdə deyək ki, ayaq xəstəlikləridir. Vaxtında müdaxilə etməsən, yolxucu olduğuna görə sürünün hamısına yayılmış olar. Dördüncü qızıl qaydamız: sığınacaq, tövlə düzgün olmalıdır. Qoyunlar sərt heyvan olsa da küləkdən, rütubətdən qorunmalıdır. Döşəmə quru olmalıdır. Həddindən artıq sıxlıq olmamalıdır. Pis şərait xəstəlik, zəif artıma səbəb olur. Bir də qoyun başına tövlədə belə deyək də 1,5 kvadrat sahə hesablanır. Məsələn 2 kvadrat olsa qoyun başına daha gözəl olar. Beşinci qızıl qaydamız: kiçik başla, sonra böyüt. Ən böyük səhvlərdən biri birdən-birə böyük sürü almaqdır. Başlanğıc üçün 10-20 qoyun idealdır. Bu sənə təcrübə toplamağa, xərcləri anlamağa, səhvləri üçün başa gətirməyə imkan verir. Mən də başlanğıcda az heyvanla başlamışam. Altıncı qızıl qaydamız: müşahidə qabiliyyətini inkişaf etdir. Yaxşı qoyunçu olmaq üçün hər gün sürünü izləməlisən. Hansı heyvan yemir, hansı topallayır, hansı sürüdən ayrılır. Bu cür detalları tez görmək səni uğurlu edəcək. Əsas bacarıqlardan biridir. Bazarı əvvəlcədən düşün. Qoyun saxlayıb sonra harada satım demək gecdir. Əvvəlcədən planlaşdır. Ət satacaqsan, süd və ya pendir istehsal edəcəksən. Yun bazarı varmı? Bayaq da sadaladım ki, Azərbaycanda yun bazarı yox səviyyəsindədir.
Sonra səbir və davamlılıq lazımdır. Yəni yaxşı qoyunçuluqla məşğul olmaq üçün. Qoyunçuluq yəni tez varlanmaq işi deyil. 2 il əsasən öyrənmək mərhələsidir. Mənfəət adətən 2-ci ildən sonra hiss olunur. Çünki bayaq da dedik ki, yəni az heyvandan başlamaq əsas belə deyək də müsbət tərəfi odur ki, qoyunları müşahidə edirsən, onun haqqında öyrənirsən, sonra tədricən artırmağı yəni planlaşdırırsan. Nəticə də budur ki, qoyunçuluqda uğurun sirri çox işləmək deyil. Yəni düzgün işləməkdir. Doğru cins, düzgün yem, sağlamlıq nəzarəti, planlama, uğurlu təsərrüfat yəni qurmaq olar.